Salam, xoş gördük sizləri əziz dostlar. Şükürlər olsun uza rəbbimizə ki, bugün də sizin görüşünüzə gəlmək bizə nəsib oldu. Salam bizi izləyən dəyərli izləyicilərimiz. Hazırladığımız bu verilişləri bəyəndiyinizi, vlog sosial səhifələrinizdə paylaşmanızı gördükdə, həftə sonu sizin görüşünüzə daha da həvəslə gəlirik. Əziz dostlar, bugünkü mövzumuz valideynə hörmət və onlara yaxşılıq etməkdir. Allah təala bütün valideynlərə sağlam həyat tərzi nəsib etsin. Dünyasını dəyişmiş valideynlərə rəhmət, xəstə valideynlərə isə tezliklə şəfa nəsib etsin. Dəyərli dostlar, gəlin bu mövzunu diqqətlə izləyək, çünki hər birimizin valideyni var və hər birimiz valideynlərimizin xidmətində durmalıyıq. Mövzunu daha da ətraflı izah edə bilmək üçün verilişimizə qonaq dəvət etmişik. Verilişimizin əziz qonağı Görədil kənd məscidinin imamı Hacı Mütəllib Əliyevdir. Xoş gəlmişsiniz Hacı əmi. Təşəkkür edirəm sizlərə. Mən özüm də Quran əxlaqı verilişinə, təbii ki, sizlərin təşkil elədiyiniz verilişə bir neçəsinə izləmişəm. Çox təqdirə layiq bir verilişdir və ümid edirəm ki, bizim az yaşlı dostlarımız, az yaşlı balalarımız bu verilişlərdən fayda əldə edirlər. Bu mövzular ki, siz seçirsiniz, verilişlərdə dəyərli alimlər dəvət edirsiniz, o mövzu ətrafında müzakirələr aparırsınız və ümidim budur ki, Allahdan bizi izləyən, bu verilişi izləyən, xüsusən az yaşlı dostlarımız bu verilişdən fayda əldə edirlər və öz həyatlarında bu danışılan mövzuları həyatlarında tətbiq edirlər, yaşayarlar inşallah. Hacı əmi, valideynə hörmət və yaxşılıq edin ayəsində məqsəd nədir? Bağışlayan və mehriban Allahın adı ilə. Allah Teala Qur'an-ı Kerimdə Nisa surəsinin 23-cü ayəsində valideynə yaxşılıq barəsində buyurur ki, və qəda rəbbükə əllə təbudu illə iyyah və bil valideyni ihsan. Sənin Rəbbin, ya Peyğəmbər, əzəldən əmri, tapşırığı, qəzası, qədəri budur, istəyi budur ki, yalnız ona ibadət olunsun. Allahdan başqa heç kəsə ibadət olunmasın, Allahdan başqa heç kəs məbud seçilməsin. Və bunun ardıcan buyurur ki, və bil valideyni ehsanı. Və valideynə ehsan, yəni yaxşılıq olunsun. Və sual da bu idi ki, yaxşılıqdan məqsəd nədir? Ümumiyyətlə, valideynə yaxşılıq deyiləndə hansı yaxşılıq, hansı işlər, hansı əməllər nəzərdə tutulur? Bu barədə çox uzun danışmaq olar, çox ətraflı, geniş danışmaq olar və zəmanəmizin də mühüm olan məsələlərindən, mövzularından biridir. Mən amma qısa şəkildə bu suala cavab verim. Əsas nüansları, məsələləri deyim oradan ki, digər suallara da, müzakirələrimizə də yer qalsın ki, dostlarımız onlardan da faydalansınlar, istifadə eləsinlər. Əsas budur ki, ümumiyyətlə, hər bir kəsin öz valideyninə, məxsusən də müsəlmanların, məxsusən də möminlərin, müsəlman övladlarının, balalarının fərqi yoxdur, yaş fərqi yoxdur, istər uşaqlıq yaşında olsun, istər cavanlıq yaşında olsun. Əgər valideyni varsa, o valideyn bu insanı dünyaya gətiribsə, o valideyninin qarşısında onun haqları var həmin o şəxsin, həmin o övladın. Gərək öz valideyninə yaxşılıqlar eləsin. Öz yaxşılıqlarından da Allah-u Teala hədislərimiz çoxdur bu barədə. Biri budur ki, məsələn, valideynə mehriban üzünə mərhəmətli baxış bir qəbul olunmuş həccin savabına bərabərdir. Valideynə bir hətta bir dəfə mərhəmətli baxış. Məsələn, bir nəfər öz atasının üzünə mehribancılıqla baxa. Valideynin, atanın, ananın razılığı hətta Allahın razılığıdır. Onların qəzəbi Allahın qəzəbinə səbəb olur.
Valideynə ehsan eləmək, yəni yaxşılıq eləmək bu ayə əsasən insanın ömrünün uzanmasına səbəb olur. O ayə ki, İsra surəsində sualda da qeyd olunan ayədir, qeyd olunub bu məsələ. O ayənin içində bu söz işlənib ki, və immə yəbluğanna indəkəl kibərə əhəduhuma əvkilahuma fəla təqullahuma uffin. Əgər deyir, valideynləriniz sizin yanınızda qocalığın bir həddinə gəlib çatalar ki, onlara hətta münasibətdə bir uff kəlməsi də işlətməyəsən. Bir uff sözündə işlətməyəsən, uff sözü də deməyəsən. Valideyn hətta övladı vursa da belə gərək onun müqabilində uf deməsin. Valideynə övlad əyilib baxmasın, ona Allah eləməmiş əl qaldırmasın. Yolda valideynindən qabağa keçməsin, valideynini adı ilə çağırmasın, ata deyərək, ana deyərək müraciət eləsin, hörmət əlaməti olaraq. Onlar övladdan kömək istəməmiş, gərək onlara yardım eləsin, onlardan qabaq oturmasın, onlardan qabaq qalxmasın, oturanda, qalxanda onların icazəsi ilə bu işləri görsün. Valideynə yaxşılıq eləmək, yəni bunlar hədislərdə ümumi şəkildə gəlib. Hətta valideyn dünyasını dəyişsə də belə, övlad gərək onun yenə də yaxşılığını tərk eləməsin. Onun müqabilində, zəhmətinin müqabilində gərək öz ehsanını, yaxşılığını əsirgəməsin. Məsələn, hədisdə var. Həzrət Peyğəmbər sallallahu əleyhi-dən soruşdular ki, Ya Rasulallah, əgər bir nəfər valideyni dünyasını dəyişibsə, ondan sonra da yenə yaxşılıq eləmək lazımdır. Həzrət Peyğəmbər buyurdu ki, bəli, lazımdır. Hansılar? Ne iş görmək lazımdır da dünyasını dəyişib də buyurdu ki, onun üçün namaz qılsın. Yəni təbii ki, valideynin boynunda qalan namazlar ki, vaxtında qıla bilməmişdi, onları yerinə yetirsin. Valideyn üçün namaz qılsın. Valideyni üçün Allahdan bağışlanma diləsin hər zaman ki, yadına düşdü. Allahdan dünyasını dəyişmiş valideyni üçün bağışlanma diləsin. Öz əhdlərinə, valideyninin əhdinə vəfa eləsin. Məsələn, vəsiyyət eləyibsə, nəyəsə tapşırıbsa, canla başla yerinə yetirsin. Borclarını ödəsin və dostlarına ehtiram eləməklə ehsan eləsin. Yaxşılıq eləsin. Hədisdə var ki, valideyn övladı vursa da belə, valideynin sözü, övladın sözü ancaq bu olsun ki, Allah sizi bağışlasın. Allah ata vurursa, ata üçün bu sözdür ki, Allah səni bağışlasın. Ana əgər vurursa, ana üçün bu sözdür ki, Allah səni bağışlasın. Bu da ayənin axırında işlənən vəla tənhərhuma və qullahuma qəvlən kərima. Onlara uf belə deməyin və onları tərk eləməyin, yanınızdan uzaqlaşdırın və onlarla hörmətli şəkildə danışın. Qəvlən kərima, yaxşı söz deyin valideynə ki, elə söz deyin ki, onun qəlbini oxşasın, qəlbini incitməsin. Bu bir də nəticəsi barəsində deyim ki, valideynə yaxşılıq eləmək sözümüzün əvvəlində dedik ki, insanın ömrünün uzanmasına səbəb ola bilər. Bir də adətən elə bunu bizim elə az yaşlı dostlarımız üçün deyək ki, adətən uşaq vaxtında hamımız bu hissi də keçirmişik. Həmişə özümüz üçün bir qəhrəman təyin edirik ki, həyatımızda biz həmin qəhrəmanı oxşayaq. Filmlərdə baxanda oradakı qəhrəmana filan. Valideynə yaxşılıq eləməyin də xüsusiyyətlərindən biri budur ki, insan peyğəmbərin işini yerinə yetirmiş kimi olur. Bir neçə peyğəmbərin. Məsələn, onlardan Quran-ı Kərimdə nümunə olaraq Allah Teala iki peyğəmbərin valideyninə yaxşılığı barəsində misal olaraq qeyd eləyib. Biri Həzrəti Yəhya peyğəmbərdir və bərrən bi valideyk və bərrən bi valideyk və ləm yəkun cəbbarən əsiyyə. O, öz valideyninə qarşı yaxşılıq eləyən idi. Öz valideyninə qarşı mərhəmətli idi və heç vaxt öz valideyninə qarşı təkəbbürlü və məğrur deyildi. İkinci şəxs də Həzrəti İsa peyğəmbərdir və bərrən bi validəti və ləm yəcəlni cəbbarən şəqiyyə.
Hazreti İsa Peygamber buyurur ki, Allah Teala məni anama qarşı mehriban elədi, anama qarşı yaxşı rəftarlı, xoş rəftarlı elədi və məni öz rəhmətindən məhrum eləmədi, rəhmətindən mərhum olacaq iş görən şəxs kimi eləmədi. Və uşaq olanlar da, məsələn, az yaşlı dostlarımız da özləri üçün, məsələn, bu iki peyğəmbəri nümunə kimi də götürə bilərlər və oxşamaq istəsələr belə şəxslərə, bu övliyalara, peyğəmbərlərə, məxsusən adı çəkilən Yəhya və İsa peyğəmbərə oxşamaq kimi ki, özləri üçün nümunə olaraq onları seçsinlər. Valideynə yaxşılıq eləməkdən məqsəd bu danışdıqlarımız. Təbii ki, az şəkildə danışdıq, qısa danışdıq ki, bölüşümüzün vaxtı çox getməsin. Hacı əmi, valideynini incidən şəxs Allah-u Teala'nın sözündən çıxmış sayılır mı? Ümumiyyətlə, Allah-u Teala bir neçə şəxsin itaətini vacib buyurub ki, həmin şəxslər gərək o itaəti lazım olan şəxsin sözlərinə, tapşırıqlarına əməl eləsinlər. Onlardan birincisi elə Allah-u Teala'nın özüdür. Allaha itaət eləməyimiz vacibdir. İkincisi, onun peyğəmbərinə itaət eləmək. Və üçüncüsü, peyğəmbərdən sonra onun vəsisi olan məsum imama itaət eləmək. Və dördüncü yerdə gəlir valideyn. Valideynə itaətin özü də vacibdir. Məsələn, o bayaq sualda qeyd olunan ayə ki var idi, İsra surəsinin 23-cü ayəsi. Orada Allah Taala öz adından ya adının yanında valideynin itaətinin vacib olmasını getirir. Bu insanın əqlən də, yəni düşüncə baxımından da buradan məlum olur ki, valideynə itaət vacibdir və şəriət baxımından da ayənin təfsirindən bu əldə olunur ki, bəli, övlad gərək valideynə itaət eləsin, amma hansı işlərdə itaət eləsin? Hər bir işdə itaət eləməlidir. İstisna halı budur ki, o işlər ki, o əməllər ki, Allahın hökmü ilə üst-üstə düşmür, o işlərdə bəli, valideynin itaətindən övlad çıxa bilər. Amma valideyni incitmək, yəni bu istisna hallardan, qeyri hallarda valideyni incitmək sözündən çıxmaq təbiidir ki, Allahın itaətindən çıxmaq deməkdir. Çünki valideynə itaət eləməyi Allah bizə tapşırıbsa, valideynə itaət eləməyimiz bilavasitə elə bil Allahın sözünə əməl eləməkdir, Allaha itaət eləmək deməkdir. Valideynin itaətindən çıxmaq da, yəni sözünə qulaq asmamaq da nəticə itibarilə Allaha itaətsizliyə gətirib çıxardır. Hətta mən təhlükəli də olsa, elə dostlarım üçün bu hədisi də deyərdim ki, hədisdə də var. Əgər bir övlad öz valideynini incidirsə, həmin şəxsin Allah-u Teala valideyn razı qalana qədər elədiyi ibadətləri qəbul eləməz. Valideynini incidən övladın namazını Allah-u Teala qəbul eləmir. Hətta bu hədisdə var. Yəni, bu yerə qədər belə mühümdür ki, valideynə gərək övlad incitməsin. Valideynin əmrindən çıxmaq, incitmək bir növ Allahın itaətsizliyinə gətirib çıxardır. Hacı əmi, bəzən olur ki, doğru bildiyimiz bir məsələni valideyn məlumatsız olduğu üçün yanlış bilir. Bu halda övladın vəzifəsi nədir? Biz yaşayışımızda, cəmiyyətdə adətən bu məsələlərlə çox rastlaşırıq ki, o da adətən texnikanın həddən artıq surətlə inkişaf eləməsinin bir cəhətdən səbəbidir. Ki, məsələn, bəzən olur ki, hansısa bir cihazdan, müasir avadanlıqlardan valideyn yaşlı olduğuna görə istifadə edə bilmir, onun övladları, zəmanı övladları olduğuna görə ondan düzgün şəkildə qaydasını bilərək istifadə edə bilirlər. Aralarında, mən bunu misal olaraq deyirəm, aralarında görürsən mübahisə yaranır. Bəzən inciliklər də olur, valideynlər övladlardan incirlər.
Və bu bir misaldır ki, bu günləri çox evlərdə adətən də o valideynlər ki, yaşlıdırlar, çox qocadırlar, zəmanə ilə uyğunlaşa bilmirlər, o ailələrdə biz rastlaşırıq bu məsələlərlə. Və onlardan biri də budur ki, bəzən olur, valideyn yaşlı olduğuna görə və yaxud ibadət əhli olmadığına görə və yaxud sovet dövründə bundan əvvəl yaşadığına görə öz dini hökmlərini düzgün öyrənə bilmədiyinə görə və yaxud səhv öyrəndiyinə görə bu hallar baş verir ki, görürsən, məsələn, övlad mömindir, dinin hansısa bir hökmünü, hansısa bir əməlini öyrənib, daha mükəmməl şəkildə bilir və yerinə yetirir. Amma valideyn neçə illər bundan qabaq səhv öyrəndiyi bir hökmü elə onun yaddaşında da o cür ki qalıb, görürsən, övladla valideynin arasında anlaşılmamazlıq olur. Bu halda da bizim dinimizin tapşırığı budur ki, hətta bu məsələdə də valideyni çox ehtiramla, hörmətlə, qəlbinə dəyməmək şərti ilə övladın vəzifəsi budur ki, o dini hökmü düzgün şəkildə valideyninə öyrətsin. Amma bu şərtlə ki, valideynin qəlbinə dəyməsin, valideyn inciməsin burada. Baxın, burada da bir incəlik var. Görün, Allahımız nə cür lütfkardır. Rəbbimiz necə lütfkardır bizə qarşı, necə gözəl din göndərib bizim üçün ki, hətta Allah Taala ilə bir burada bizə başa salır da, mənim sizə göndərdiyim bu dini ki, siz düzgün başa düşmüsünüz, bunu səhv başa düşən valideyninizə başa salacaqsınızsa, orada da hətta hörmətlə, ehtiramla başa salın, baxmayaraq ki, mənim hökmümdür, Allahın hökmüdür, onu valideyninə başa salanda da yenə də onun qəlbini incitməyin. Yenə də onun qəlbinə toxunmayın ki, Allahın bir növ tapşırığı budur. Hacı əmi, övlad nə zaman valideynin borcunu tam ödəyə bilər? Bu sualın cavabını mən deyərdim ki, bizim dini mənbələrdə, Allahın kitabında, Həzrət Peyğəmbərin, onun əhl-i beytinin hədislərində axtaranda müsbət nəticə əldə eləmək olmur ki, bu suala elə cavab verəsən ki, ödəyə bilər. Deyərdim ki, yox, heç zaman övlad valideynin onun üçün yerinə yetirdiyi işlərin müqabilində nə iş görsə belə valideynin borcunu ödəyə bilməz. Məsələn, bir hədis deyim. Həzrət Peyğəmbər sallallahu əleyh o axır həccində ki, həcc əməllərini yerinə yetirirdilər, təvaf eləyirdilər, namazını qılırdılar. Bir nəfər ərəblərdən biri öz isti hava idi, Ərəbistan səhrası, Məkkə şəhəri. Çox isti hava, həmin havada bir nəfər ərəblərdən biri öz yaşdaşıb, qocalıb əldən düşmüş doğma anasını çiynində gətirdi həcc əməllini yerinə yetirməyə. Təvaf elətdirdi anası çiynində. İsti hava çox əziyyətlə, 7 dəfə təvaf eləyəndən sonra gəldi, anası ki, ayaq üstə dayana bilmirdi, anasını saxladı, anası namaz qıldı. Bütün bir neçə o səy ki vardı, səy Səfa Mərvə arasında, onları da yenə anası çiynində gəzdirdi. Bir neçə o həcc əməllərini isti günəşin altında, qızmar günəşin altında yerinə yetirəndən sonra anasını bir kölgəli yerdə əyləşdirdi, su verdi, xidmətində biraz dayanandan sonra gəldi Həzrət Peyğəmbərin yanına, görüşdü Həzrət Peyğəmbərlə və sual verdi ki, ya Rasulallah, mən bu şəraitdə, bu danışdığım şəkildə anam üçün həcc əməlini yerinə yetirsin, yəni kömək elədim anama ki, həcc əməlini yerinə yetirsin. Mən indi anamın borcunu ödəmiş oluram, yoxsa yox? Anamın haqqını yerinə yetirdim, yoxsa yox? Bir Həzrət Peyğəmbər sallallahu əleyhi həmin şəxsin cavabında buyurdu ki, anan səni dünyaya gətirəndə çəkdiyi bir ahın hələ borcunu, haqqını ödəməmsən. Bu baxımdan mən deyərdim ki, ümumiyyətlə, övlad hər nə iş görür görsün, valideyninin haqqını
Mən belə bilirəm ki, yəni dinimizdən başa düşdüyüm budur ki, layiqli şəkildə, olduğu şəkildə heç vaxt ödəyib qutara bilməz. Hacı əmi, verilişimizin sonunda istərdik bizim az yaşlı dostlarımıza öz dəyərli tövsiyələrinizi bizimlə paylaşasınız. Bəli, bizim tövsiyələrimiz, tapşırıqlarımız, bəlkə də xahişlərimiz deyərdik, məxsusən indiki dövrün övladlarından, cavanlarından ki, öz valideynlərinin qədrini bilsinlər. Öz valideynlərinə qarşı çox hörmətlə, ehtiramla davransınlar. Ümumiyyətlə, valideyn heç vaxt öz övladının üstünə qışqırsa belə, hətta döysə belə, heç vaxt övladının pisliyini istəməz, ona zülm eləmək məqsədiylə vurmaz. Məşhur atalar misalında da var ki, atanın çubuğu, çomağı tərbiyyət çomağıdır, yəni tərbiyyə üçündür. Heç vaxt heç bir valideyn övladının pisliyini istəməz, onun yaxşılığını istəyər. Nə isə qadağan edirsə, yenə də onun yaxşılığına görədir. Bu baxımdandır ki, elə tapşırığımız budur, istəyimiz budur bizi izləyən az yaşlı dostlarımızdan ki, valideynlərinin sözlərinə, tapşırıqlarına qulaq assınlar, sözlərindən çıxmasınlar, valideynlərini incitməsinlər. Mən qısa da olsa bir əhvalatı danışım, baş vermiş bir əhvalatı qədim zamanlardan. Elə hamısı onun içində var. Ümumiyyətlə, həyat, biz həyatda nə iş görürüksə, zaman keçir üstündən, həmin iş bizim başımıza gəlir. Bir həyat o gördüyümüz işləri yenə də qaytarır bizə. O qədim zamanlarda məmləkətlərin birində bir ana yaşayırdı ki, üç övladı var idi. Bu ananın üç övladı, şah, həmin məmləkətin şahı bir adət qoymuşdu ki, kimin valideyni qocalıb əldən düşsə, öz valideynini aparıb meşədə, dağda qoysun orada, qayıtsın, gəlsin, orada da qurda, quşa yem olsun valideyn. Bu adəti qoymuşdu və vaxt, zaman gəlir çatır bu anaya da ki, üç övladı var idi. Bir gün şah yenə xəbər göndərir ki, sizin də vaxtınız çatıb. Övladlardan püşk atırlar aralarında ki, hansımız bu işi görək. Biri böyük oğlan razılaşmır, ortancıl oğlan da razılaşmır, kiçik də təbii ki, razılaşmır. Püşk atırlar, gəlir düşür kiçik oğla. Oğul gəlir anasına deyir ki, anacan, bilirsən də, bax, filan kəsi də apardılar, filan kəsi də apardılar, növbə çatıb sənə. Aparıb qoymalıyam səni meşədə. Deyir, ana deyir ki, balam, mənim heç bir istəyim yoxdur səndən. Bir dənə sonuncu tapşırım budur ki, gedib səhər ağ çiçəklər alıb gətirərsən və mən sabah sağollaşaram nəvələrimlə, sizlərlə, aparıb məni azdırarsan. Deyir, səhər açılır, oğlu gedir, ağ çiçəklər alır, özdə bir neçə dəstə gətirir, verir anasına, ana vidalaşır, sağollaşır öz övladları ilə, övladlarının ailəsi ilə, balaları ilə, nəvələri ilə və kiçik oğul alır anasını çiyninə, düzəlirlər yola. Gəlib çatırlar meşənin yanına, meşənin yanına meşəyə ki, daxil olanda ana hər neçə addımdan bir, o bir dənə ağ çiçəkdən birini atır. Bir xeyli yol gedəndən sonra meşənin o zülmət qaranlıq yerinə gəlib çatırlar, sıx hissəsinə gəlib çatırlar, orada çiçəklər qutarır. Çiçəklər qutarandan sonra deyir ki, oğul, mən elə burada qoy, özüm qayıt get. Anasını qoyur yerə sağollaşandan sonra deyir ki, anacan, mənim üçün qaranlıq bir şey qaldı. Məndən istəyin ancaq bu çiçəklər oldu, ağ çiçəklər. Onları da ki, yolda atdım bir-bir. Nəyə görə bu işi gördün? Deyir, bala, deyim onun səbəbi nədir? Buna görə də ki, sən bilirsən, sən də qardaşların da. Sizin atovuz, siz körpü olanda dünyasını dəyişdi. Mən sizə həm atalıq elədim, həm də analıq elədim. Sizi deyir, böyütdüm, boya başa çatdırdım. Hələ ondan qabaq deyir, özüm gecələr yuxusuz qaldım ki, siz rahat yatasınız, sizin üçün laylay çaldım. Özüm bir qarnım tox, bir qarnım ac qaldım ki, siz tox olasınız. Özüm paltarsız qaldım, sizi geyindirdim ki, öz dostlarınızın, tanışlarınızın yanında paltarsız qalıb köhnə paltarla xəcalət çəkməyəsiniz. Sizi böyütdüm, oxutdurdum, boya başa çatdırdım, iş sahibi elədim və evləndirdim, ailə sahibi elədim. Amma hər dəfə ki, mən anayam,
Hər dəfə ki, siz işdən getdiyiniz yerdən 5 dəqiqə gec qayıdanda heç ailəviz narahat olmurdu. Mən anayam deyənə çıxırdım qapıda, darvazada dayanıb sizi gözlədim. Görəsən ilahi balamın başına nə gəldi? Harda qaldı? İndi ki, sən məni burada qoyub gedirsən, mən canavara, ayıya, burada vəhşi heyvanlara yem olacağam. Sən ki, məni burada qoyub gedirsən, mən nigaran qalacağam ki, görəsən balam getdi evə çatdı, yoxsa yox. Ağ çiçəkləri ona görə atdım yoldakı ayın işığında. Ağ çiçəklər sənə yol göstərsinlər, mən də burada narahat olmayayım. Bilim ki, balam getdi evə çatdı. Deyir, bu sözləri danışır, oğul başlayır ağlamağa. Götürür anasını, qayıdır birbaşa şahın yanına. Şah üçün əhvalatı danışır, şahın da gözləri dolur. Bilir ki, bu qanunu qoymaqda səhv eləyib. Ondan sonra qanunu dəyişir və təzə bir qanun qoyur ki, bundan sonra eşitsən, bilsən ki, mənim məmləkətimdə kim öz valideyni ilə pis rəftar eləyibsə, o məndən inciməsin. Onun üçün sərt qanun təyin eləyirəm. İndi bu həyat bu cürdür. Biz valideynimizlə nə cür rəftar eləyiriksə, gələcəkdə bizim evlatlarımız da bizi ilə o cür rəftar eləyəcəklər. Tövsiyəmiz budur, tavşırımız budur ki, həyatda, cəmiyyətdə, məxsusən verilişimizi izləyən az yaşlı dostlarımız valideynlərinin qədrini bilsinlər və valideynləri ilə onların başlarını aşağı eləyəcək işlər görməsinlər. Hacı Əmir, öz dəyərli vaxtınızdan ayırıb bizim verilişimizə gəldiyiniz üçün sizə öz adımızdan və bizi izləyən dostlarımızın adından təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Həm verilişə dəvət elədiyinizə görə, həm bu gözəl mövzular, dəyərli mövzular seçdiyinizə görə hər ikinizə təşəkkür edirəm. Əziz dostlar, verilişimiz burada bitir. Lakin sonda istərdim siz əzizlərə bildirim ki, hansı mövzularda danışmağımızı istəsəniz, Son Ümid TV YouTube kanalımızda paylaşılan verilişlərimizin altındakı şərh bölməsinə öz təkliflərinizi bildirin. Hələlik dostlar! Hüseyn, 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 Hüseyn.